Samux rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası rayon təşkilatının birgə təşkilatçılığı ilə Ümumrayon İməcliyi və Ağacəhm aksiyası keçirilib. Heydər Əliyevili çərçivəsində reallaşan aksiya Yeni Azərbaycan Partiyasının yaranmasının 31 illiyi münasibəti ilə baş tutub. İməcilik zamanı rayonun küçə və prospektlərində, park və istirahət bağlarında təmizlik yaradılıb, yaşıllıqlara qulluq göstərilib, qurumuş ağaclar və gül kolları yenisi ilə əvəz edilib. Rayon rəhbərliyi və rəsmilərinin Samuxda fəaliyyət göstərən idarə müəssisə və təşkilatların kollektivləri, partiya fəalları, sakinlər və gənclər Ağacəhm aksiyasına da qoşulub. Rayon üzrə 25 min ədədi tunt tingi olmaqla ümumilikdə 30 min ədək ağac əkilib. Tut tinglərinin əkilməsində məqsəd baramaçılığın rayonda inkişaf etdirilməsi üçün yem bazasının genişləndirilməsidir.